Salam, hər vaxtınız xeyir olsun. İbranilərə məktub 3-cü fəsil 16-cı bənddən oxuyuram. Bəs eşidib üsyan edənlər kimdir? Musanın başçılığı ilə Misirdən çıxanların hamısı deyilmi? Allah 40 il kimə qəzəblənirdi? Günaha batmış, meyitləri çöldə sərilənlərə deyilmi? Bəs o kimlərə and içdi ki, onun rahatlıq diyarına girməyəcəklər. Məgər itayət etməyənlərə deyil. Beləliklə, görürük ki, onlar imansızlıqlarına görə ora girə bilmədilər. İbrani xalqı vəd olunmuş torpağa girə bilmədi. Çünki onlar deyinirdilər. Çünki onlar itayətli deyil idilər və çünki onlar imansız idi. Bugün istəyirəm biraz deyinmək ruhu haqda düşünək. Çünki əslinə qalsa, bu günlərdə bu çox aktualdır. Bilirsiniz, bu elə deyil ki, əgər mənim narazı olmağım üçün hansısa ciddi səbəb varsa, onda mənim deyinməyimə də bəraət var. Deyinmək hansı tərəfdən baxırsan, bax, pisdir. Çünki biz görürük ki, Misirdən çıxanlar, İsraillərin də çoxlu səbəbləri var idi ki, onlar narazı olsunlar. Yəni, hardasa insan kimi mən hətta arada bir baxıram və deyirəm, yəni, bu normal insani bir reaksiyadır. Onların suları yoxdur, yeməkləri yoxdur və onlar Musaya qarşı çönüb deyirlər ki, biz başa düşmürük, nə baş verir? Niyə ümumiyyətlə sən bizi çıxardmısan burdan? Nə yolla sən bizi aparırsan? Biz bundan razı deyilik. İnsani reaksiya, amma deyinmək ruhunda olan reaksiya. Və bir neçə şey demək istəyirəm deyinməklə bağlı. Birincisi, deyinmək o vaxt deyinmək idi ki, mən narazıçılığımla doluyam. Yəni, əgər mən sadəcə deyirəm ki, bilirsən, mən bununla razı deyiləm, buna görə. Yəni, biz buna deyinmək deyə bilmirik. Amma o vaxt ki, mən bu narazıçılığımla doluyam. Və mən narazıçılığımı bildirməyə bilmərəm. Yəni, mən onu mütləq bildirməliyəm. Çünki o qədər o mənə doldurub sıxır. İkinci bir şey. Mən həmən bu narazı qaldığım vəziyyətdə Rəbbin işinə iman eləmirəm. Nə burada yazılıb? İmansızlıqlarına görə. Mən inanmıram ki, həmən vəziyyətdə Rəb işləyir və onun üçün işləyir ki, bu vəziyyəti xeyirə çevirsin. O vaxt ki, mən bunu inanmıram, onda deyinmək ruhu qələbə çalır və mən başlayıram deyinməyə. Mən inanmıram ki, bu vəziyyət mənim xeyrimədir. Bu vəziyyət ona görədir ki, mən dəyişilim, mən Məsihə oxşuyum. Və üçüncü bir şey, təbii ki, deyinməkdə sülh yoxdur. Deyinmək mənim sülhümü oğruyur. Narazıçılıq mənim sülhümü oğruyur. Bilirsiniz, mən öz həyatımda çox şeylərlə razı deyiləm. Razı deyiləm necə bəzi insanlar hərəkət eləyir. Razı deyiləm necə bəzi şeylər baş verir və bəzən məndən soruşanda bu haqda mən bunu deyirəm. Amma bilirsiniz necə biz özümüzü doğrudan qoruya bilərik deyinmək ruhundan? Doğrudan da iman. O iman hansı ki məni sülhə gətirir, məni əmin eləyir ki, bu vəziyyət Rəbbin əlindədir və Rəbb mənim xeyrim üçün bu vəziyyətdə çalışır.
Bax, bu cür iman məni deyinmək ruhundan doğrudan azad eləyir. Gəlin Rəbbə etibar eləmək, örgənək, getdikcə bir yerdə, yəni bir söz deyinmək ruhu çox maraqlı işləyir, yəni çox güclüdür. Və fərqi yoxdur, sən yeni imanlısan və yaxud artıq neçə ilin xidmətçisisən, bəlkə pastırsan, ehtimal var ki, sən elə bugün deyinmək ruhuna düşəsən. Amma gəlin birlikdə doğrudan bu cür imanı örgənək, hansı ki deyinmək ruhunu dağıdır.